Vətən müharibəsində yaralanan və 4 aydan çox komada qalan İsmailzadə Tacəddin Vüqar oğlu şəhidlik zirvəsinə ucalıb. Ölkə TV Qafqazin Foyestinatla xəbər verir ki, şəhidimiz sabah saat 14:00-da Sumqayıtın Şəhidlər Xiyabanında torpağa tapşırılacaq. Qeyd edək ki, 24 yaşlı Tacəddin İsmailzadə həm də Apvel döyüşlərinin iştirakçısı olub. O, 2016-cı ildə döyüşlər başlayan zaman hərbi xidmətdə olub. Vətən müharibəsi başlayanda isə cəbhəyə könüllü yollanıb və kəşfiyyat bölüyündə xidmət edib. Ağdam, Xocavənd və Füzuli istiqamətində döyüşlərdə iştirak edib. Oktyabrın 9-da Füzulidə başından ağır yaralanıb və komaya düşüb. Allah rəhmət eləsin.